Kəmər adlı konsertimizin daha bir səhnəciyini elan etməyə tələsirəm. Çox maraqlı səhnəciklərdən biridir. Bax, gördüyünüz bu evdə xanımlar və cənablar ər və arvad yaşayır. Tək bütün ocaqlar xanımlarla olsun hər zaman. Bir ev anasız, xanımsız olmasın, eyni zamanda bəylər əski olmasın. Ocaqlardan Tanrı belə yaradıb dünyanı və bu evdə yaşayan ər-arvadın da ailə, həyat təcrübəsi illərə söykənir. Və təsəvvür edin ki, bu xanım ki bu evdə yaşayır, adı Sümbül xanımdır. Və bugün 8 mart onun da bayramıdır, bütün xanımlar kimi. Amma məsələ orasındadır ki, onunla yanaşı bəyin də bugün ad günüdür. Kişinin ad günüdür bugün. Bəli, gəlib 8 mart tarixinə düşüb. Görək, bu Sümbül xanım öhdəsindən gələcək bu məsələnin, yoxsa yox. Beləliklə, bu şəhərdə susan Sümbül. Sual verirsən, abi, imkan ver, birinin cavabını verim. Arvada elə bir motor qoşublar. Hə, almışam. Üçümüzə də almışam. Hə, eynidir, mama. Sepşkadı brilliantla. Hə, üstündə də kələbəklər. Kəpənək də, indi kəpənək demirlər, indi kələbək deyirlər. Hə, brilliantdır. Hə, üstündə də brilliantlar var. Amma bizə gəldin, taxma, oldu mu qadınlarım? Oldu mu? Hədədən bu gözü çıxmışlar, qaynadan baldızların bizdə olacaq. Bilmirsən, onların gözləri adamı çıxartdı adam. Həm də kişi bilməsin, ondan gizlin almışam. Düz deyə furlonundu. Kim? Azarın qutarıb sənin də. Az nə hədiyə alasan onlara? Onlara nə hədiyə alasan? Elə gəldin, quru-quru deyərsən, 8 martınızla mübarək, Noruz bayramınızla mübarək. Bu da onlara çoxdur. Keçən il elədim dağa yaxşılığımı. Yadqan gəlmir. O böyük baldızım var, burnu az qala dizinə dəyirdi. Dedim, ağacım, burnu bu hadı kəsirədə. Dedim, mən sağa bir hədiyə eləyim dağa. Apardım bunu referans estetikə. Bunun qəşək burnunu elədirlər. Fındıq boyu, yox, fındıq boyu da yox. Mərci boyu da elədirlər. Heç nəfəs ala da bilmir. Bilmir, harasında nəfəs alır. Dedim da, canım qutardı dağa burnundan, daha burnunu mənim işlərimi soğumaz. Sən demə özümə, qara gün qavqarramışam mama, indi başı soğur mənim işlərimə. Ona görə bunlara yaxşılıq eləmək olmaz, bunların çörəyə dizi üstündədir. Həndi başım gələcək göndərəcəm, amma saat dönə-dönə tapışıram, amma taxmayasam bizə gələndə, oldu mu? Hərdən səndə gedir gəlirik, taxmayasam, mənim biyabır eləməyəsəm, mənim oldu, öpürəm. Qapıdır, hədiyən bacımdır. Ay, bacı, öydəsən? Baldızım nədir, az, bacımdır, qızındır gəlir bizə. Allah bunun baldızı. Bacı, öydəsən? Gəl qadan alım, gəl, davay, sağ ol, sağ ol. Osta təqəcək. Az, yuxarını elə bir aşağıdan böyük eliklər. Kişi yatacaq. Nə tərisini belə deyilətdirmişəm. Külümü qoyarsan ərinin təməsində. O da həyatında bilsəydi ki, nə istəyir, heç işimiz gücümüz olmazdı. Az, nə qayrım? Gözü qalmışdı onun bunun arvadında. Dedim elə qoy... Ağrıları yoxdur. Var, yüngül, nə üzüst... Yata bilirsən. Nə üzüst olsana bilirəm, nə dal üstə. Kim təpən əsəlim, nə məcbur idi az? Nə məcbur idi? Gül kimi figuram vardı, canım üçün lapatqı ilə bir arxandan vurmuşdurlar. Yenə gəldi. Az, oğlan oxşuyor. Görürsə yatmaqdan görünməz olur ki. Kişiyə demişəm, bir kravat düzətdirir, burasını deşəcək, belə üzüst olsana. Nə qarim da? Az sən gələ öz təbirliyinlə razılaşardın. Mən razı idim, o razıdır. Gedirdi, görür, durdu burada, ağzının suyu axırdı. Təbir ümumiyyətlə ağrızat da verir. Buna bax, görsən də gözəl. Zavaskoy başqa şeydir də. Bəli.
ana qarışqı yoxşusun. Ma kömək elə oturum. Ağırdır, oturam da. Otur. Ağırdır ki, səndən kömək. Az otur da, ha? Az oturmuşam da, çoxdan oturum. Nəsizsin? Ey, xabarım da yoxdur. Bacı, bacı, birdən partif eləyər, nağar açdın burada. Az şar da öyle bu. Pulun batacak ha. 10 bine şar koymurlar ey bura. Oy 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 oy. Ne tersen ne var? İndi daha bak hissediyorsan ki bunlar serindi. Özünküdür. Çıkartırana yakın. Az az. Ana bayramın mübarek. Bunu ben almışam. Bunu ben mamam alır. Anamız alıp sağ gönderir. Allah sizi mahcup görmesin. Amin. Bacı, Allah sizi mahcup görmesin. Ne yaşı? Siz varsınız. Ben de size hediye almışam. Bas. Oh. Canım üçün. Özü de üçü de eyni. Eyni. Sepşka. Bah. Kimden eski iki. Bakın hele. Özü de iki. Buna bak. Oy ne geçek. Pırlyaktı pırlyak. Az ne geçek. Sağlığına 17 gramdı. Sağ ol bacı. 2 karatta pırlyaktı var. Sağ ol bacı sağ ol. Yeah. Aynı artık olsun. Balalarının toyunda. Biri senin, biri mamamın, birini de özüm almışam. İndi vereceğim bu senin, aha, bu mamamın. Mamama denen akşam gelene takmasın. Oldu mu? Niye? Tapşır da döne döne tapşır. Bilmiyorsan bizimkilerin gözünü. Kaynana baldızım da bizde olacak. Ya. Belə eləyək. Ha. Sən tax, mənim sepşkamı da gətir. Niyə? Ha? Yaşaq plandı. Güyə? Güyə sən gətiribsən, qədər sən alıbsan mahədi. Az, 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 az. Sənin dərdin heç deyilə süd öyləyək. Ağız, ərinin halal zəhmətinlə özünə bir qırqızıl alasan, onu da deyəməyəsən, kizədəsən. Az belə dərd olar. Canım üçün o da içəndən içəni götürürdüm, he, cibindən pulu. Onları yedim, üst-üst eləmişəm. Bunları aldım da mı? Bunların gözü bilirsen nədir? Bunların gözü Eyfil Qülləsin partladır. İnşallah partladır. Az deme, deme, canım deme. Üçün, az. Bak, telefon yadına gelir. He. 3 il, 4 il bundan qabaq almıştım. Ha, yadına gelir. Yadına. Böyle bazım gördüm. Dedi, ne geçerdim. Təzədir. Dedim, təzədir. Her şey deyir ama demez ki, çok mübarekli, xeyir haber etsin. Ben bilmem onu. Dili damağına yapışam. Dili damağına yapışam. O önünde gelmiştiler. Acı yalavaclar. Yine mal qutan zakaz vermiştiler. Neyse. Geçen kət eylədim bunlar için. Elə mi? Burunlarından gelsin. Amin. Deməli, axırıncı kutabı yayıf için doldurum, saçın üstüne atırdım ki, İlə bir telefonu kimsə çıxardım cibimdən çırptı yerə. Sili-sili oldu mu? Canan üçün yüreğimin başı yandı. Nə oldu az? Plongası cızıldı. Gözü bana gör. Az bunlar helədir, dana bunların arasında ala qarığa bala çıxartmaz. Bunlar helədir, bunlar helədir. Amma adamın Allahı var, biz səndən qardaşımız arvadına helə olmamış. Heç var. Tova olmamış. Az nə danışır? Heç çabaq olmamış. Az, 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 Allah baxır göydən. Onun, o da hansısa bir ananın qızıdır. Bənə. Mənim qardaşımın can ciyəridir, arvadıdır. Bənə. Uşaqlarının anasıdır. Bənə. Biz bekarək ki, onun haqqında danışaq, onun işlərinə burnumuzu dürtək. Olmaz ya, olmaz, günahdır. Yaxşı yadıma düşdü. Elə o günləri getmişdim gəlin gilə. Ay. Gəlinimiz gilə deyirəm, getmişdim. Az. Az, mən bir rahatlıq tapam bura mey. Sən rahatlıq tapaşsan, onların baxıldığından sonra. Qulaq az. Nədir? Dedin, gəlinimiz gilə. Hə, ona gəlinimiz gilə getmişdim. Gəlin qələt edir. Ha? Hə. Başda divar almıyor. Hə, deyirəm. Qardaşım ola ola, gəlinin adını yəcəksən, qaz. O ev qardaşımındır, yoxsa gəlinimizin mi? Hə, dedən qardaşım gilə getmişdim. Qardaşım gilə getmişdim, qardaşım öyrəyəm. Nə tuttu dana gəlinin boğazındakı sepuşkanı. Bacı, bacı, bacı. Brilliant kaşlar, şapan şapan. Bax, bax, bu qulağının dibindən bu qulağının dibinə də. Görürsən sən. Bacı. Sağ taxmayasın. Bacı, bacı, məni yandırıb töhmət. Nə deyirsən? Az nə deyirsən? Qardaşımızın puludur da. Qardaşımızın puludur. Qardaşımız da kəmər yarım çıxır. Kəmər nə? Ağız. Qardaşımızca da elə bilirsən bir dənə maldır, mal. Ey, gəlin qoyf qabağına dızı tar, dızı sağır. Mənə maldır. Gör, he, o sağanda o döşün birin bizə tərəf dızıldı. Nəsə, dedim, ay gəlin. Ha.
təzə pirliyant qaşlarla sepuşkan mübarəkdir. Azaz, mübarək deyirsən. İnandırım səni, bax, bunu qavra qoyasan, sən camansan, sən yaşa. Sən yaşa bacım. Az, məndən bir yaş böyüsən, dənə gör nə fərqi. Yəni, inanmağın üçün deyirəm, da. O sepuşkadan üç dənə alıb, birin anasına, birində başına, birində özündəki. Oy, fənə. Görmüşsən, fənə. Onun səsi çıxacaq. Fənə, fənə, fənə. Nəsə, baxdım, dedim, ay gəlin, çox mübarətdir. Pirliyant sepuşka. Mən nə deyirəm? Yandırıb yaxmadı mı məni? Hə, dedi de görürəm. Az mən brilliantımı görməmişəm. Mən güyə qırqızıl tanımıram. Mən birinci sinifə gedəndə nənəm qulağıma fantaziya taxmışdı, yerlə sürünürdü. Hə, 10 gündə məktəbə getmədi. Ay sağ ol. Cırılmışdı qulağım. Hə. Nəysə, mənə nə desə yaxşıdır. Nə deyirəm? Azad yox, ay baldız. Zırkondur. Bu zırkon girsin gözün. Bu zırkonu sənin baş daşının üstünə yazım, gəlin. İndi dalsına qulaq as. Durmuşuq pəncərədən, palqonda. Semişka çıtdıyıb cəmatın təpəsini atırıq. Birdən bacı, görəcəkdik. Bunun boğazından bu brilliant sepoşka açılsa, nə tərsən? Buuu! Bacı, 14-cü mərtəbədən sepoşka aşağı gedir, haradasan, buradasan. Oy! Bu Amerikan kinolarında biri dağdan aşanda ovçu dalınca qışqırdı. Yuuuuh! Atdı özünü. Əyək parmaqlarının ucundan güclə tutub qaytardım, qoydum yerinə. Batasan səni elə, batasan səni elə. Az şansın dağa düşmüş dəlində. Bıraqaydın, gedəydin, ha? Canımız qutaraydı o ifritədə. Və qardaşımızın balalarına kim baxacaq? Az mən baxardım, sən baxardın. Az mən özüm kirlərə baxa bilmirəm, sən də. Mənim özümə baxan lazımdır bu saat. Tepələk yolu. Gecəm gündüzüm bilmirəm, nədir? Otuma patlayacaq indi burada. Aləm deyəcək burada bir-birinə. Nəysə, az qazbalon da öyle, səy. Nəysə, bunu qaytardım, qoydum yerinə. Yerinə qaçsan, az. Mənə desə yaxşı görürsən, ay baldız. Qardaşınızın halal zəhmətindən özümə bir şey alıram, o da belə. O da belə. Az bilirsən, niyə belə oldu? Çünki halallaşmayıb. Baldızları ilə məsləhətləşmir. Ay, sağ ol. Ona görə, bax, başına bax, belə işlər. 100%. Əcəb olur. Adam bir böyük kiçik saya. Bəli. Adam bir deyək ki, abaldız, akın fəyəngisi, hansı yaxşıdır, bundan alın, bundan alın, olan pulun budur. Ona görə də qaxırı burda. Yenə deyirəm, olmuyor, deyirəm, hə. Varımız, bizdən nə gizlədirsən? Az, indi kişi gələcək, sən götür bunları, apar, çatdır gözü görməsin. Az, bir də gedim, bir də gəliyim. Axşam ərinin ad günü dövdüm. Az, yox, bunları mən hara dürtüm, ondan gizlini almışam. Götür, apar, amma siz 8-in yarısı gəlin. Bu qırılmışlar saat 5-dən buradadırlar, az yalavazda. Yaxşı. Dişlərini bu saat sürtüflər. Ağız. Yeməkləyəcəklər, ha. Baltızlarının ikisi də gələcək. Yəni, ikisi də onları kötana qoşum elə. Elə qoşulasıdır. Ha, səndə nə var? Bir dənədir. Məndə iki dənədir. Atalar bilirsən nədir? Atalar deyir ki, iki ərə getmiş baldızdansa bir evdə qalmışı daha təhlükəlidir. Nənə, evdə oturanı daha təhlükəlidir. Atalar bir dənə deyir, bir deyir, baldız getdi, ip getdi. Baldız ağzı dəyməklə 9 mınlar olmaz. Azaz deyir, baldız arabanın kölgəsində yatar, elə bilər ki, öz kölgəsidir. Baldızdan çox çarğı aparan yoxdur, əyəqi yenə lütdür. Azaz! Deyir, baldızın qabağından qalanı gəlin yeməz. Baldızla dostluq elə çomağın əldən yerə qoymaq. Həh! Baldızın boynuzu geyşəndə özünü gəlib, gəlinin çomağına qoymaq. Ay, sağ ol. Baldızdan qutardıq, qaynamaya rast gəldik. Ay, sağ ol. Atalar deyib ki, qaynanan ağına da ləhnət qarasına da. Deyir, deyir... Camatın ürəyi dolu deyir, qaynanan. Deyir, şirin deyil, qaynananın yuvasından çıxardır. Qaynana qavığın dəyişər, xasiyyətin dəyişməz. Elədir, başım. Axırıncısında deyil, çıxı. Deyilən, hə. Eşidir. Deyir, qaynanı yaralı bıraxmazdır. Ay, sağ ol. Mən getdim. Pis salamat qal. Az bir mərifəti paltar geyindən, ora-bura şişim elədir ki... Göstərməyəcəyim sizə da bu neyini... O kalmasa şarlar var, o qədər. Çəkir dana, bu da baldızdan çəkir.
Alo. Ayma, nə qarsan? TikTok'a baxırdı. Sən işin gücündə qutarıf, mama. Hə, bilirəm, epey sən yersin. Hə, eyim yox, bax. Mama, qulaq az. Öncədən deyirəm, bizə gələndə sepşikoyu takma, göndərdim başıyla. Yadından çıxmaz ki, hə, eşit gör, nə deyirəm. Sabah uşaqları məktəbə aparmaq lazımdır. Hə, gələrsən bizə. Canın üçün pul verməliyəm, müəllimə çatdırmalı. 8 martdan hədiyəsiniz adını verin. Bir də ki, pul verəcəm, uşaqları aparırlar zada. Bu şəhərin çıxa-çıxdığında zad var, qabrustandır, mabrustandır, nədir, doğru aparırlar. Hə, nə bilim, ekskursiya. Deyirəm işləri gücləri qutarıftan. Aparın uşaqları bir mola, bir rəhli bir yerə, bəzəhli bir yerə aparın. Qobustanda nə var axı? Daşlıqdır, bir də üstündəki zatda kimsə cızıb üstündən, pah, bir şey olur. Hə, dana başa düşürəm, ey tarixdir, da uşaqlar gitsin gəlsin, da qoq da pul veririk. Bir də ki, 300 manat verəcəm, bunlar Novruz bayramı keçirdirlər. Hə, dana müğənni gətirəcəklər, hə, sinif seçilməlidir, hə, amma tanınmış müğənnidir, hə, hə. O oldum, amma yadından çıxmasın. Bir də ki, bacım özünü burada yolurdu, dana. Yolurdu, dana. Güclə onu yolladım evə, mama. Heç dana baldızı ona gün verib şıx vermir. Ərdim bacısı. Baldız deyir, səninlə bir evdə yaşamaram. Gəlin deyir, mənim şotuma olmuşsan adam. Oğlan da bir söz deyə bilmir arvada. Yazıq qalıb ortada. Bilirəm baldız yanında zülmün gəlinlərin. Qaynanalar doldurur qızların beyinlərin. Gəlin də məcbur olur alır qısasın. Çağırır öz anası. Belə getsə o baldızın saçını yolacaq. Bir-ki günə görərsən ləcəri keçəl qoyacaq. Gəlin baldız bir araya gəlməməliydi. Aradakı fərdə götürülməməliydi. Bütün günü savaşırlar, adi sözdən dalaşırlar. Gəlin baldız aboliyanı verməməliydi. Gəlin baldız bir araya gəlməməliydi. Aradakı pərdə götürülməməliydi. Bütün günü savaşırlar, adi sözdən dalaşırlar. Gəlin baldıza bolyanı verməməliydi. Sepşkuyu taxma axşam. Davay, sağ ol. Oy, ürəyim çəkildi. Gəlir. Yenə deyəcək ki, vaxtım olmadı sağ hədiyə almağa. Mənim evim eşiyim, mənim evimin yaraşığı, mənim sümbül içkəm. Ala, bayram mübarək, can sağlığı ilə. Nə alıbsan qurban oğlum? Gözlərin üstündə deyil, bax da. Görəsən, nə alıb? Görəsən, bu dəfə məni nə ilə təəccübləndirirsən? Aç, bax, gör, xoşma gəlir yoxsa yox. Bir dənə dırr elə. Dırr nə, hə? Nə var, hə? Xoşma gəlmədi? Bu... Nədir? Nə qəşəkdir. Mən elə bundan... Can sağlığı ilə. Bundan axtarırdım da. Görürsən? Sənə qurban olaram. Bilirəm də, sən nə istəyirsən? Sırdır eləyərəm də, bilim bu. Bilirəm. Ha, qəşəkdir. Can sağlığı ilə. Brilətdir da. O, xətirmə dərdir. Səni verəndə şükür. Min şükür, min şükür. Deyirəm... Bir söz soruşum, incimə. Neçə aldım? Əşi, nə lazım? Saxta. Neçə aldım? Az minə deyirdi, 900 aldım. Qazlayıblar. Nə deyim? Mən bunu 500-ə aldım. 500-ə alardım. Endirərdim, 500-ə alardım. Can sağlığı. Saçımı, yaxamı
cırardım, derdim ki bu 500 manattan artık pulum yok. İlde bir defa olan bayramda. Ne pul söhbetlerinden. Sana al aldı. Sana kurbandı. Çivine bereket. Çivine bereket. Sağ ol. Dağlı gelsin. Dağlı gelsin. Amin, amin, amin. Ne var be işte güçte. Salamat soruldu. Sen inanırsan o propkayla güçle gittim çattım işe. Öyle işe teze çatmıştım ki çağırdılar müdürün otağına. İnandırın seni. Çirdim müdürün otağına. Ya benim duasını gezip içeceğim. Bir rahatladım. Ayakları birleşik. Sen teyzem buranı. Ora kaç bura kaç. Ora kaç bura kaç. Uşağları MTP yola saldım. Onlar ne yapıyordun koydum sumkasına. Başına ev bilirsen ne gündeydi. Toğlaya okşuydu toğlaya. Sil süpür, sil süpür, sil süpür. Geçen yer zadı. Temizledim. O şkafı neçe gündür çekmedim kabağa. Canım için şkafı çektim kabağa. Dalda bilirsen ne yedin. Senin bütün itmiş çorapların hamısı oradaydı. Başına. Onları götürdüm, apardım, götürdüm. Şkafın dalı sildim. Şkafı özünü sildim. İteledim dala. Sonra cumdum taletten. Boo. Taletten ile bir ki. İğne sürüsü geçmişti. Kaçtım düştüm aşağı markette evin altında. Ben bunu da zaten aldım. Öyle elcaysiz. Ne ters sürtürem ha. Aya ne ters sürtürem ha. Bir döndüm unitazı özünü görürüm. İndi oğlum gül gibi. Adamın hevesi gelir oturmak. Sen ne için? Yani pencereleri sildim. O evlerin ki tutardım kaldım bir kokuna. İndi onları da sileceğim. Sonra da lüstra geçeceğim. Ne var ne yok işte güde. Tersten ha niye patladı ki yani? Sual verdim sağa. Senin bu susmağın beni korkuzur. Biraz söhbet hele, danış görey ne var ne? Gel be adam sanayım, ne gari bütün günü evde tek yap. Sen işte uşağlar meytefte. Kimlense danışmalıyam da ben. Süpürgenle, storla, lüsturla danışım. Deli olarım evi. Ben inanırım ki sen onları da danıştırarsın. Onların da dilini açarsın. Yaşlı be yaşlı, yaşlı, yaşlı. Danışma lan. Bu kadar danışma. Ne de az. Allah beni istemeyenleri öldürsün. Şahane. Hadi bugün senin ad günündü. Vay ne yaşıyordun işte. Seni anam benim için doğurmuş yarım. Ağuş. Elep yeler şu tebrik ederim kuru kuru. Vakti olmuyor. Kabak es olmasa bir dezdanatla çorabdan zaptan alalım. İnandırım seni vakti olmuyor. Blok bir sen ne gün dedi. Canım şunu dermanı töktüm yediriye cumdum bloka. Sirkislesin sirkislesin. Kovuşum bu kadar zaraza. Hiç vakti temizle bırakın bloku. At gönlümü değil. At gönlümü alacağım da gayet yakın bir hafta iki hafta hep çorabdan zaptan alıp veririm sağ. Aslında sen istesen. Ha. Mene büyün. Ele bir padark eləyə bilərsən. Elə bir hədiyyə eləyə bilərsən ki, mənim 70 yaşıma qədər bütün ad günlərimin hədiyyəsi olar. Bəsdir, uşaqlar indi məktəbdən gələcək. On gəlir. Bax, mən sənə bir təklif eləyirəm. O hədiyyənin mayası sıfıra bərabərdir. Hə, düydüqəm, yine tapaca kimi... Bax, hesab. Mən dediyimi eləyirsən, 70 yaşına qədər inşallah. Səndən bir dənə hədiyyə istəsəm heç kişi oldu. Hə, baxırdağı sən dəyişdirsən məndən də. Deyim. Sıfıra bərabər olan bu hədiyyə nədir ki, mən başım işləmir mənim, danışdım. Deyim. Hə, dedin ya. Bu günləri heç olmasa, ha. Bircə saat ağzını yumub danışmasa, o mənim ömrümün ən böyük hədiyyəsi olur. Mən ağzımı yumub danışam. Bitcəsən. Mənim infarkt olmağımı istəyirsən. Özün bilərsən. Mənim ölməyimi istəyirsən. Yox, yox. Mən təklif elədim. Bir saat, biz... Özün bilərsən. Mən təklifimi elədim. Sonra heç nə istəməyəsən. Heç saat istəmirəm. Bax, bircə saat. Ağzını yumdun. Bir saat. Bircə saat. Danışmadın. 60 dəqiqə. 60 dəqiqə. Başlayaq. Başlayaq. Mən razı. Hazırsan. Mən razı. Bax, sağda baxıram. Hazırsansa başlayaq. Hazıram. Başladıq. Oxay, sən inandırıram ki, bu dünyadakı kişilərin 90%-nin arzusudur. Ne yapsın içeri?
nəsə belə darıxdım, hətta. Deyirəm, bir adamdan zaddan olsaydı söhbət edir. Bay, bay, Sümbül. Az nə var, nə yox, nə tərsən? Canın başın nə tərdi? Hə, danışma, özüm bil, danışsan pozulur da. Yaxşısan mı? Hər şey yaxşıdır. Hə, nə var, nə yox, bir söhbət elə görək, nə tərsən? Bütün günü evdə nə eləmsən, nə iş görmüsən? Nə? Hə, lampışka, aha. Qapı, aha. Qapını döydülər. Çək. Aha. Hə, figurasından tanıdım, o bizim işıq pulu yığandı elə. Hə, hə. Hə, işıq pulunu vermişsən. Hə, loqa şey, sonra? Hə? Su, əllərini yumsan. Çimirdin, aha, aha, çimirdin, helə çıxdın qapıya, qapını döydülər, aha, getdin, çək, hə, o da su pulu yığandı, hə, hə, suyun pulunu vermişsən, maladeyiz, sonra, qazı yandırdın, qazı yandırdın, qaz, qazı yandırdın, aha, gənə qapını döydülər, gənə, Hə, hə, o da qaz pulu yığandı, hə. Hə, qazın da pulunu ödədin. Qəşəy, qız yaloydu, qız yaloydu. Maladəs, şo, elə bu, bütün gün evdə olmuşsan, ancaq bu işlərlə məşğul olmuşsan. Yaxşı, başa düşdüm. Bugünləri mənim ad günümdür. Yəqin qırılmışlarına demirsən, qonaqları çağırmışsan. Gələcəklər. Yaxşı, indi cəmat gəlir, cəmata nə verirsən yeməyə? Üç cür yemək, başa düşmədim. O qədər zamanda elə üç cür yemək. Meydim, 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 anan, bacın, o da sən. Başa düşmədim, elə deyirsən. Domates, biber, patlıcan. Hə, badımca üç başı dolması. Maladeyiz, başa düşmədim. Mənə iki araba ərzaq aldırmışsan ki, o qədər adama ilə üç cür yemək, üç bacı dolma. İkincisi də var, aha. Hə, anan da gəlir, bildim. Zərəfət edin, hə, yaxşı, toyuq, toyuq. Bak, bak, aha. Yardın toyuğu, araladın. Yaz! Hə, tabaka pişirirsən. Maladiyyəs, qaşşay, qaşşay, sonra? Sonra nə qəndirsən? Üçün. Qazdın. Qazdın, aha. Nəyisə qoydun ora, bastırdın. Əyəqlardın, bastırdın. Nəyi? Dana bastırması. Halal, halal. Sonra, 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 sonra. Aş pişirdim sizi. Səbzi? Döşəmə? Nadano. Patolo qarşına gəl. Hə, fincan. Və nə qaldı? Hindistan rəqsi. Rəqqasələr gətirəcək aşı. Özbək aşı. Halaldı, halaldı. Əla, təşəkkür. Çox, çox. Bugün diyetanın başını bıraktık. Diyeta, miyeta söhbəti yoxdur. Əla, yaxşı, sonra? Kim gəldi? Kim gəldi, hə? Qonaqları kime deyəmirsən? Mənim. Mənim. Mənim başdan xarab qardaşım. Qonaqcam təfələrsən. Sonra? Anana. Mənim? Anana, anana. Kim? Hə, mənim anam. Eləmi? Mən anamı... Topak qızı, bayram dedi, xətrinə dəmirəm, ha. İlan sənin anam. Sonra? Antrikot pişirmişsən. Hə, mənim qabırğam. Mənim qabırğam? Qa.
Mənim qabırğam kimi? Gedin ya. Qabırğam. Qabırğam. Bacanağım gəlir. Yanında kim? Dolça. Hə, sən dolça yoxsan bacın. Hə, başa düşdüm. Bacanaq, hə, sonra. Baş beynimi xərab eləyən xalam oldu. Sonra? Ben... Çiğinlerim. Mənim çiğinlerime. O, oturup ayaklarınızı. He, bildim, bildim. Yeznem. Başım. Boynum oturduğum bildiğim. So, öyle bunlar da. He, yakışır, yakışır. Yıkıyla adam yavur. Vay, derim ne köşeydi. Sakitçilik. Sen deme, evin yaraşığı öyle susan kadınmış. Canım düşün. Kadının susmağı evin yaraşığıdır. Sen... Şimdi... Susan çünkü danışmıyorsam hiç şimeye bana karışmıyorsam niye yemeyenden soruşmursan kimden harada ne yedirdin beyan ne yedirdin beyan susmak kızım duyar danışman gülüş ne derdin varsa ya danışmana bölüş hissedirem yüreğinden geçirip söyüş geçirip söyüş keçir pis söyüş. Arvadlarım deyin neyim çok kişiler balam susup durur arvadının susmağı kişinin arzusunu duyur ben arzusunu duyur sen de danışandan başın çok şişir susan da dünya çok güzelleşir danışmana başlayan da kalma hay eşir salma hay eşir salma hay eşir ay sağ ol. Sümbül, az hələ 4 dəqiqə keçib. Səni infarkt vurmasa yaxşıdır. Başqa nə var, nə yox? Nə xəbər, təzə, köhnə, evdə, eşikdə? Bizim uşağımız olacaq. Ha, sən başı xarabdır bu yaşında. Hə, olub. Hə, qızımız. Qızımız, aha. Hə, da qızımız, hə. Sunka məktəbə gedir, hə. Məktəbdə pul yığırlar. Nəyə? Qarışqalar? Uşaqlar? Hə, məktəbdən harasa aparırlar. Hara? Hara, hara? Hara? Tərbiyəsiz yer görsən. Hə, qobustana, qobustana. Hə, başa düşdüm. Sonra pul yığırlar. Rəqs müəllimi pul istəyir. Rəqs müəllimi pul istəyir. Ha. Nəyisə yastıladın, içini qoydun, bağladın, büşdün. Şey, düşbərə, yoxsa piraşki? Yandırdın üstüne. Hə, Noruz bayramına görə. Hə, hə, hə. 3 manat, ver də. 30. Yaxşı. Nesi almışam? Minə deyirdi, 900-də saldım. Mən deyim lan. 900-də aldım. 3-ə bölüm. 300 manat! Bazı niye böyle sorun? Valla bizim kazandığımız elektrik.
məktəbə gedir. Müğənni çağırırlar. Kimi? Aşıq Əli. Az onların saat hamısını... Mən nə bilim kimi? Aa, Roza Zərgərli. Qəşək. Həmən tədbirə atalar da gedir, yoxsa? Yoxsa yəni getməsinlər, onu deyək. Getməsinlər, hə. Yox, yox. Yox, yox, sən ged onlara denən ki, bizim onlara veriləsi o boyda pulumuz yoxdur. Vermisən bir şey. Uşaq ağlıydı deyə verin. Nə, vermisən, yaxşı eləmsən. Vermiş də uşağın obrislardan seçilməsində, nə? Hə, yaxşı, qoy görüm, sonra nə var, qaynanama bir görüntülü yığmayı. Görüm, arvad, bir bayramını təbrik edeyim. Xala, nə var, nə yox, nə tərsən, bayram mübarək. Nəsə belə bayramlara sıxasan, hə? Xala, axşam gəlirsiniz də ad günümdür. Ha? Ha, sevimli kürəkənin ad günündür, axşam gözləyirəm, ha. Yala, qızın səni təbrik eləmək istəyir. Alaz, mamam təbrik. Danış da, ha. Ha, danış da, adam balası kimi, danış təbrik. Maman deyə, maman, anan. Ha, niyə danışmırsan, maman? Ha, danış da. Xala, da, bax, xala, bax, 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 görsən. Xala, sağa qurma olunaram. Saat... Bu dərdimi çoxdandır demək istəyirəm. Bax, gəlin gələn gündən belədir. Mənim günüm saatim belə keçir. Hala, hala zulüm çəkirəm, hə. Hə, aparacam bayramlardan sonra referans klinikası. Aparacam, müalicə elətdirim onu. Yox, boşamaram, hala, bu da mənim qəbulumdur. Yox, nə səy olsa da bundan yaşayacaq. Bax, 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 gör nə hərəkət edirik, bax. Bax. Gördün, hala. Mənim dərdim heç kəsə deyiləsidir. Oldu xala, sağ ol. Ay, nə qalsın? Hələ 7 dəqiqə keçməyir. Ay, dostlarıma zəng edin, bugün yaxşı deyil. Ma, o qədər təbrik yollayıblar. Ay, qala, salam, nə var, nə yox? Sağ ol, uşaqlara da minnətdar bildir. Təbriklərinizi almışam. Hə? Yox, bugün evdəkilər nənəm. Sabah gəlin belə eləyək, səhər saat 7-də çıxaq. Gedək Qəbəliyə, oteldə bir nömrə götürək. Bir, nə, naçovka, hə? Bir 3-4 gün qalaq orada. Hə, yey, içək, dərdi qəmi unudaq. Belə eləyək də onda. Birinci gün Bakıdan müğənniləri çağırarıq. İkinci gün meyxana deyənlər. Üçüncü gündə gəl rəqqasələri çağıraq ora. Bir 3 gün bizlə qalsınlar. Heç yerə getməyək sən. Eşdim. Boy ver. Kimə ad boy verim? Kimdən danışırdım ki? Məndə lal eləyir ki, özü geçsin ora bura. Buna bax. Dağadır maşan keçi. Heç kəslə danışmırdım, mən yalandan eləyirəm, bax. Gözlə. Yeyilirsən ki, ilə. Sən əsəbimdən. 7 də 10-ca dəqiqə dözmədin, ey ki, maa padarq eləyəsin. 10-ca dəqiqə. Səni yoxluyum, heç kəslə də danışmırdım. Cəhənnəm yox. Bir dənə qalustuqdan, corabdan alaram, dedirəm sənə. Ay kişi, başa düş, mən ağzımı yumamıram, mən gecə yatanda da danışıram, inandırım səni. Biz qadınların çənəsi həmişə qızğın olmalıdır, qızışmalıdır, başa düşürsən. Biz danışmazsaq, elə bir ki, dünya bizim üçün yoxdur, valla. Bilirəm, tək sən elə diyorsan ki, bütün arvadlar elədir. İnandırım səni. Danışmasanız ürəyiniz partlayar. Bəli, inandırım səni, Qobustanın rozu sənə başa salana ki, bu dünyanı, gördüm, gəldim. Bax, ondan sonra maddəmə sus. Qoy mən danışım. Həm danışım, həm iş görüm, həm uşaqları büyüdüm. Canın üçün, haradasan? Ay, sən batasan, bura gəl, bura gəl.